Naxçıvan Muxtar Respublikasında yeni nazir təyinatı həyata keçirilib. Azvijnaz xəbər verir ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri Vasif Talıbovun sərəncamı ilə Xalid İskəndərov Maliyyə Naziri vəzifəsindən azad edilib. Vasif Talıbovun digər sərəncamı ilə Səbuhi Məmmədov Naxçıvan Muxtar Respublikasının Maliyyə Naziri təyin edilib. Qeyd edək ki, yeni Maliyyə Naziri Səbuhi Məmmədov bu vəzifəyə dək Azərbaycan Respublikası Mərkəzi Bankının Naxçıvan Muxtar Respublikası İdarəsinin sədri olub.